Yalnız bir yolu var. Çıxış yolu. Xanımlar və cənablar. Layihənin aparıcısı Nuranə Gülər. Olsun, hörmətli televiziya tamaşaçıları, hər birinizi xoş gördük. Mənim əzizlərim, hər birinizə Tanrıdan möhkəm can sağlığı arzu edirəm. İnanıram ki, hal-hazırda bizi ekran qarşısında izləyən tamaşaçılarımızın əhval-ruhiyyəsi yaxşıdır, gümrahdılar, heç kəsin qızdırması yoxdur, hamının əhvalı yaxşı və sağlamdılar. Mən bunu arzu edirəm və buna da ümid edirəm və buna da inanıram. Bugün studiyamızın çox dəyərli qonaqları var. Mən onları tək-tək salamlamaq istəyirəm. Bizim çox hörmətli millət vəkilimiz və belə deyim, çıxış yolunun ən əziz qonaqlarından olan Qənirə xanım qonağımızdır. Xoş gəlmişsiniz Qənirə xanım. Mən məmuniyyətlə Arzu xanımı salamlamaq istəyirəm. Regional hüquqi və iqtisadi maarifləndirmə İctimai Birliyinin sədri, çox belə deyim, ictimaiyyət arasında sayılıb seçilən bir xanım. Arzu xanım, xoş gəlmişsiniz proqramımıza. Və çıxış yolunun daimi eksperti, bizim ən əziz dostumuz Sudeyif müəllim, Vətənimiz və Yolumuz saytının rəhbəri. Xoş gəlmişsiniz Sudeyif müəllim. Əhvalınız yaxşıdır. Qənirə xanım biraz yorğundur, çünki bilirsiniz ki, bizim hal-hazır ki, dönəmdə, belə deyim, həm dövlət strukturlarında olan bütün məmurlarımız bir mənalı olaraq hamı bir orduya çevrilərək dövlət başçısının yanında, arxasında dayanaraq yalnız və yalnız xalqımızın, millətimizin, cəmaatımızın sağlığını necə qoruyaq və dünyamızı zəbt edən bu bəladan Azərbaycanımızı necə çıxaraq, necə qurtulsun bizim cəmaatımız? Bizim azərbaycanlılarımız, bizim millətimiz gördüyümüz kimi bu dəqiqə bütün dünya millətləri uğraşır sözün əsl mənasında gözə görünməz bir düşmənlə bir savaşa çıxmışıq. Amma biz necə edək ki, biz azərbaycanlılar olaraq ən az itkilərindən, heç itkimiz olmadan bundan çıxaq və bilirəm ki, bizim hörmətli millət vəkillərimizlə bax, bu sahədə çox gərgin iş görürlər. Bu günləri də ilə Qənirə xanım, bizim hörmətli millət vəkilimiz birbaşa iclasdan çıxıb bura gəlib və iclas çox uzun çəkib. Bilirəm ki, səhər saatlarından başlamışdı və millət vəkillərimiz, əziz tamaşaçılarımız, bax, bizim, sənin, mənim, bizim hamımızın sağlığı üçün düşünürlər ki, nələr edək. Qənirə xanım, bir daha xoş gəlmişsiniz və inanıram ki, sizin bugün deyəcəklərinizi, sizi çox sevirlər. Təkcə bir millət vəkili olaraq yox, sizi bir yaxşı vətəndaş olaraq, əsl azərbaycanlı olaraq sevirlər və sizin sözünüzə bilirəm ki, bugün o evdə oturmayıb küçəyə çıxanlar ki var, bax onlar bilirəm ki, əməl edəcəklər. Buyurun. Çox sağ olun, Nuranə xanım. İlk öncə təşəkkür edirəm dəvət etdiyiniz üçün. Bilirsiniz, bugün biz bütün dünya çox ağır bir dövrdən keçir. Dünyada, yəni COVID-19, amma bizim insanlar arasında daha çox koronavirus kimi bilindiyi üçün iki ifadənin ikisini də söyləyim, amma eyni virustan söhbət gedir, pandemiyası. Buna bir pandemiyanın yanında bir bəla deyək, bəlasından əziyyət çəkir. Və bu pandemiya bəla getdikcə daha da artır. Dünyanı ağışına alıb deyək ki, sözün həqiqi mənasında dünyaya və insanlığa müharibə elan edib bu virus. Və siz ölkələrdə hər gün vəziyyəti görə bilirsiniz. İnsanlarımız hər gün informasiyalarım. Bəli. Siz, səsim indi yaxşı gəlir deyəsən. Siz hər gün bu məlumatları dünyada baş verən diqqətlə oxuyur, bütün insanlarımız görür. Bu günləri ən vacib məsələ, ən vacib məsələ bütün ölkələr üçün bu vacib məsələdir və bizim dövlətimiz üçündəki nə edək, nələr edək ki, insanlarımız arasında bu virusun geniş yayılmasının qarşısını alaq. Çünki bu günləri səhiyyəsi ilə qürur duyan, fəxr edən Avropa ölkələri belə bu virusla bağlı çökmüş vəziyyətdədir. İtaliyada vəziyyət
həddindən artıq gərgindir. Fransada, mən bilirsiniz ki, Fransadakı Azərbaycan evinin rəhbəri Mirvari xanım Fətəliyevada bu virusa Mirvari yolxub. Buradan ona Allah bir daha şəfa diləyirik. Mən dünən axşam onunla çox narahat idim, telefonla danışdım. Çünki səsini, çünki səsini eşitmək istəyirdim. Necədir? Deyə. Və onun mənə dediyi bir söz var idi. Qənra xanım, Fransada xəstəxanalar doludur. İnsanlara deyin ki, qanunlara, qadağalara, qaydalara, dövlətin çağırışlarına, tövsiyələrinə əməl etsinlər. Bu, əhəmiyyət verilməyəcək, ciddiyə alınmayacaq. Dünən cənab prezidentimizin də söylədiyi kimi, əşi, mənə heç bir şey olmaz deyilməyəcək bir mövzudur. Bu mövzuya çox məsuliyyətlə və ciddi yanaşılsın. Və Nuranə xanım, siz bilirsiniz ki, cənab prezidentin rəhbərliyi altında ilk günlərdə Azərbaycan bu məsələdə çox fəal şəkildə işlər görülür. Və bunun Ümumdünya Səhiyyə Təşkilatı ilə bu istiqamətdə ilk əməkdaşlıq edən ölkələrdən biri Azərbaycandır. Və Ümumdünya Səhiyyə Təşkilatı da Azərbaycanın bu səylərini yüksək qiymətləndirir. Və bu görülən işlərin nəticəsi olaraq bu pandemiyanın ölkəmizdə daha sürətlə və daha geniş yayılmasının qarşısını almaq belə deyək, bütün imkanları səfərbər olunub ki, nə edək ki, bütün imkanlar səfərbər olunub ki, bu geniş yayılmasın. Düzdür. Amma bir ortada gerçək var. Baxın, mən hər gün Ümumdünya Səhiyyə Təşkilatının girirəm, çünki o sayt, onların səhifəsində hər gün bütün ölkələr üzrə məlumatlar yayılır ki, nə qədər xəstə bugün artdı, ölənlərin sayı nə qədərdir və s. Siz bir dənə analiz edəndə qarşınıza bir mənzərə çıxır. Hansı ölkələrdə dövlətin həyata keçirdiyi tədbirlərlə yanaşı vətəndaş məsuliyyəti də güclüdürsə, yəni vətəndaş dövlətin qayda, bununla bağlı qayda, qanun, qadağa və çağırışlarına əməl edirsə, orada bu məsələnin, bunu heç bir tamamilə qarşısını almaq mümkünsüzdür. Kim desə ki, bunun qarşısını almaq mümkündür, bu mümkünsüzdür. Amma bir şey var, daha geniş say məsələsi. Bəli, yayılmaması üçün nə edə bilərik? Bax, məsələ bundadır ki, bu məsələdə vətəndaşlarımız məsuliyyətli olmalıdır. Çünki dün cənab prezidentimiz yeni klinikanın açılışında da vurguladı. Baxın, bütün dünya bilmir, bir ay sonra nə olacaq, iki ay sonra nə olacaq. Ən dəhşətlisi çünki də odur. Çünki bu hava damcı infeksiyasıdır. Və problemin bilirsiniz, hava damcı infeksiyaları sürətlə yayılır ümumiyyətlə. Məsələnin ikinci tərəfi var. Məsələn, qrip belə birdir, qrip virusu. Həmin dəqiqə özünü biruzə verməyə başlayır və siz hiss edirsiniz ki, yaxınınızdakı insan belə özünüzü qoruma imkanı var. O insan evdə qalıb özünü başqalarına zərər verməmə imkanı var. Sizin də biraz daha uzaqda durub özünüzü qoruma imkanınız var. Amma bu virusda proseslər bir gizli bir dövr keçir. Nə insanın özünün xəbəri olur ki, əslində o yoluxub, nə başqalarının xəbəri olur. Yəni insan özü də bilmədən ona yoluxub. Özü yoluxması azmış kimi yüzlərlə adamın da yoluxmasına səbəb ola bilər. Məsələnin dərinliyi bundadır. Ona görə də insanlarımız bu evdə qal sözü, özəlliklə cənab prezident yaşlı insanlarımıza evdə qalın, mütləq evdə qalın sözü deyəndə bu qanun qadağalar vətəndaşımızı qorumaq üçündür. Yəni cənab prezidentin bütün həyata keçirdiyi tədbirlərimizin hədəfində Azərbaycan vətəndaşını, vətəndaşımızı necə qoruyaq bu bəladan var. Dünənləri Mirvari xanım indi sağalmağa hələ başlayır. Siz onun necə nəfəs alıram sözlərini dinləyərdiniz. O bizim insanlar üçün bir mənə elə gəlir bir mesaj olardı. Və ya Aydan xanımın, bilirsiniz ki, bizim məşhur rəssamımız Tahir Salahovun qızı Aydan xanım İtaliyada bir müddət oradaydı. Qaydanda Moskvada karantindədir. Bəli. Və karantində şəklini paylaşıb bir mesaj yayımlamışdı. O çox önəmli mesaj idi. Deyirdi ki, mənim İtaliyada gördüklərim o idi ki,
ve insanlara çağırış edirdi ki, biz indi ne etməliyik? Qaydalara, qanunlara, qadağalara əməl etməliyik. Mənim İtaliyada gördüyüm budur ki, insanlar bunu ilk zamanlar ciddiyə almadıqları üçün. Bəli. Çox buna əhəmiyyət vermədilər və bir də gördülər ki, və dalınca da bunu yazıb, və bir də gördülər ki, bir-bir ölürlər. İnsanlar karantindən qorxur, amma virustan qorxmur, koronavirustan deyə bir, belə bir çağırış da səsləndirmişdi. Ona görə yaşı 65-dən yuxarı insanları niyə xüsusi deyirik? Çünki risk qrupları var burada. Bu risk qruplarının içində yaşlı insanlardır. Xroniki xəstələr var. O xroniki xəstəlik daşıyan insanlar, onlar zaten belə deyək, orqanizm həssasdır. Onlar bir yolxan gündəlik dərmanla yaşayan adamlardır. Ağır vəziyyətə düşəcək. Hamilə qadınlardır. Bu qrup insanların özəlliklə heç bu qayda qadağaları pozma heç bir vətəndaşın səlahiyyəti yoxdur. Dövlət kimə icazə verib, o hamısı var o qadağaların içində. Elə sahələr var ki, orada mütləq işə çıxmaq lazımdır. Və onun üçün də dövlət tədbirlər görür. Amma qalanlar üçün evdə qalın deyir. Və dövlət qurumları, mən iki məsələyə də toxunacağım. Dövlət qurumları, dövlət işçiləri. Bəli, bütün dövlət sahələrində çalışan insanlar, kimlər evdə qalacaqsa, onlar əmək haqlarını alacaqlar. Yəni, cənab prezident bunu xüsusi tapışırıq verirdi ki, onlar mütləq öz əmək haqlarını alacaqlar. Və özəl sektora da bu çağırış edildi. İndi ən ciddi ikinci bir məsələmiz odur ki, mən bu günləri Milli Məclisdə də bu çağırışı elədim. Baxın, bu günləri, təbii ki, bu yaranmış koronavirus dünyanın başına alan bu pandemi ilə bağlı bu məhdudiyyətlər, qadağalar və s. bu kiçik və orta sahibkarlığa özünün mənfi təsirini təbii ki, göstərəcək. Və dövlətimiz də, cənab prezident də kiçik və orta sahibkarların bu vəziyyətə dəstək olmaq üçün, onların ağır vəziyyətə düşməməsi üçün, orada çalışanların ağır vəziyyətə düşməməsi üçün və s. tədbirlər planına 1 milyard vəsait ayrıldı və 4 nazirliyin, nazirin rəhbərliyi altında ayrı-ayrı qrup yaradıldı. Amma bizim böyük şirkətlərimiz var. Böyük qurumlarımız var, aha, böyük restoranlar, böyük tikinti şirkətləri, böyük şirkətlər var. O pulları bu ölkədə qazanıbsınız. Nə olar? Fədakarlıq edin. Əlinizi biraz daşın altına qoyun. Bu günlərdə heç o işçilərin evdə oturanda da lazımdır ki, hamısının əmək haqları verilsin. Nəinki onların əmək haqları verilsin. Eyni zamanda 50, 100... Nə bilim 30 kim gücü çatırsa imkanlı şirkətlər və imkanlı insanlar. Bu çətin, bu koronavirusla bağlı çətinliklə üzləşən ailələrə dəstək olmaq lazımdır. Lazımdır. Baxın mütləq. Türkiyədə, qardaş Türkiyə mütləq. Baxın. Qardaş Türkiyədə bütün günü Twitter-ı açın, sosial medianı açın, televiziyanı açın. Hər gün imkanı olan bütün sahələrdən insanlar çıxır. O deyir ki, mən 20 ailəni üzərimə götürdüm. Nə gözəl. Bu deyir 10 ailəni üzərimə. Bu deyir 50 ailəni. Bizdə də imkanlı insanlarımız yoxdur mu? Var. Və var, bugün, özü də bizim insanlar bugün, da bir-birinə dəstək olan insanlardır. Bilirsiniz, İnanıram ki, eləyərlər. Bugün milli həmrəylik günüdür. Bugün təkcə özümüzü düşünmək günü deyil. Yox. Baxın, bu virus bir şey də göstərdi. Bu virus dedi ki, varlı kasıb, vəzifəli vəzifəsiz anlayışı yoxdur. Yoxdur. Əgər bu yayılırsa, hamının həyatı təhdid altındadır. Hamının övladı da, özü də bəli. Ona görə biz təhlükədədir. Bəli, biz çalışmalıyıq ki, bax o ailələrin bu dezinfeksiya materiallarından, gigiyenik materiallarından, əgər çətin vəziyyətə düşübsə, lap ərzaq materiallarından imkanlı şəxslərimiz, şirkətlərimiz... İnanıram ki, sizin səsinizi eşidirlər indi. Mütləq, çünki baxın, cənab prezident koronavirusla mübarizə fondunu yaradanda bir örnək qoydu. Özünün bir illik maaşını, çox hörmətli Mehriban xanım da özünün bir illik maaşını o fonda bağışladı. Bu fondun və mən çox təşəkkür etmək istəyirəm o qurumlara, o insanlara ki, burada fəal iştirak etdilər. Bu nə üçündür? Bu
o insan koronavirusla daha ciddi mübarizə aparmaq və o insanlarımıza dəstək etmək üçündür. Baxın, mən bugün parlamentdə də bunu söylədim. Cənab Prezident çox nümunəvi bir addım yenə attı. Koronavirusla mübarizənin ön cəbhəsində olan tibb işçilərini alqışladı. Mən bir bu sahədə çalışan, mən bilirsiniz tibb universitetini bitirmişəm, səhiyyə komitəsində uzun illər işləmişəm, bir həkim dostumla telefonla danışıram. Mənə deyir ki, sən bilirsən mən uşaqlarımı neçə vaxtı görmürəm. Göndərmişəm rayona. Çünki o, o riskin önündədir və öz evlatlarını göndərib ki, mənə bir şey olsa ən azı, yəni biz bugün parlamentdə o tibb işçilərini də alqışladıq və cənab prezident onların əmək haqlarının artırılması məsələsində söylədi. Mən bunu niyə deyirəm? Məsuliyyətə gətirəndə insanlarımız düşünməlidir ki, hər hansı məsuliyyətsizlikdən bir insan yoluxanda, siz bilirsiniz bir koronaviruslu xəstəyə xidmət üçün neçə tibb personalı lazımdır. Mən hələ onu demirəm ki, onların həyatının düşdüyü riski. Ona görə biz çalışmalıyıq ki, maksimal dövlətimiz bu addımları atır. Biz əlimizdən gələn eləməliyik. Cənab Prezident bilirsiniz ki, bu məsələyə çox ciddi xəbərdarlıqlar edib ki, biz deyirik, bu maskaların, gigiyenik məhsulların qiymətini qaldıran, bundan qazanc, belə məqamlardan qazanc əldə eləmək istəyən, hətta cənab prezident onlara yaxşad dedi, möhtəkirlər. O möhtəkirlərlə ciddi mübarizə aparılacaq ki, belə məqamda insanlar daha da çox kömək etməyə çalışmalıdır. Nəinki, elə fürsətli pul qazanım deyə, belə adamlar, mən buradan da səslənirəm ki, siz düşünün ki, sizin bu addımlarınız cavabsız qalmayacaq və siz əgər belə addımlar atmağa davam etdiyiniz sürəcdə hüquq mühafizə orqanlarına da ciddi tapşırıq verilib və vətəndaşlarımız da çəkinməsinlər, qaynar xətlə hüquq mühafizə orqanlarına xəbər versinlər. Kimlərsə süni şəkildə bu işlərlə məşğul olursa. Ona görə hamımız çalışmalıyıq ki, insanımızı qoruyaq. Baxın, indi hamı deyir ki, dərman tapılacaq. Biri yazır, hələ dərman tapılmayıb. Çünki hələ heç bir ölkə deməyib ki, hərə bir məlumat verir. Biz artıq tapmışıq, tapırıq, amma ortada yoxdur. Amma məsələ odur ki, dərman hətta tapılsa da, dərman bunun yayılmasının qarşısını almayacaq, xəstələrə kömək edəcək. Bunun yayılmasının qarşısını ala biləcək şeyin adı vaksindir. Bu vaksinin isə bir aya, iki aya tapılacağı ilə bağlı əgər Ümumi Dünya Səhiyyə Təşkilatı proqnoz verə bilmirsə ki, bir-iki aya bu tapılacaq. Biz təhlükənin fərqində olmalıyıq. İnsanlarımız, məsələn, mən görürəm, bir polis yaxınlaşıb deyir ki, çıxma. Biz elə özümüz, hamımız birincisi əzizlərimizə deməliyik ki, özünü qoru, ailəni qoru və cəmiyyəti qoru. Biz əgər buna əməl eləsək, hamımız bu yayılmanın surətini biraz zəiflətmiş olarıq. Əgər əməl eləməsək, mən sizə açıq deyirəm, insanlar bunu bilsin. Baxın İtaliyanın vəziyyətinə. Baxın artıq pandemiyanın mərkəzi Çin deyil. Bugün artıq Avropaya keçib pandemiyanın mərkəzi. Görün, Avropa ölkələri belə nə əziyyət çəkir. O qədər səhiyyəsi ilə fəxr edən ölkələr nə əziyyəti çəkirlər. Ona görə biz məsuliyyətimizi, dövlət indi bütün işləri görür və cənab prezident tapşırıq verib ki, hansı qurumlar öz işini layiqincə görməyəcəklərsə, çox ciddi onlara qarşı addımlar atılacaq. Amma vətəndaş olaraq da hamını çağırıram. Gəlin, dövlət nə qadağa qoyub, bax, xüsusi rejimdə nə deyilirsə edək. Bilin ki, bu sizi, ailənizi və bütün cəmiyyətimizi qorumaq üçündür. Gold.
Rey adlı, baxın, təbiətin bir möcüzəsini görürsünüz. Niyə təbiətin möcüzəsi söyləyirəm? Çünki Gold Rey'in tərkibi 4 möcüzədən ibarətdir. Nədir bunlar? Təbii arı südüdür, cücərmiş buğdayağı, beta karotin və sarımsaq tozudur. Baxın, bütün bunlar 4-ü bir arada bizim immun sistemimizi gücləndirir. Təbii antioksidantdır və bədənimizə daxil olan bütün mikropları, bütün virusları öldürmək və yox etməyə qadirdir. Əziz tamaşaçılarımız, istər özünüz, istər ailə üzvləriniz, övladlarınız, hal-hazır ki dönəmdə biz mütləq şəkildə orqanizmimizi möhkəmləndirməliyik, immun sistemimizi gücləndirməliyik ki, viruslara qarşı, xüsusilə qrip viruslarına qarşı bədənimiz güclü olsun. Baxın, Gold Ray sizə yaxından kömək olacaq. Çünki Gold Ray'in tərkibində olan, dediyim kimi, istər təbii arı süd olsun, istər cücərmiş buğda yağı olsun, beta karotin olsun və sarımsaq tozu olsun. Bunların hər biri antioksidantdır və təbii antioksidantdır. Mən Gold Ray-ə dərman demirəm, çünki bu təbiətdən gələn möcüzəli bir şəfadır ki, bunu sizlərə təqdim edirəm. Apteklərdən soruşun və bu günlər mütləq şəkildə həm qidalanmanıza fikir verin, həm normal yatmağınıza fikir verin, həm də baxın belə immun sistemimizi gücləndirəcək Gold Ray-dən bütün ailə üzvləriniz istifadə edin, təşəkkürümü bildirirəm. Və bu arada telefon xəttində var mı bizim tamaşaçımız? Və bizim digər ölkələrimizdən də azərbaycanlılarımız bizimlə əlaqə saxlayırlar. Qardaş Türkiyədən, Avropa ölkələrində yaşayan azərbaycanlılarımız. Mən onların hər birinə, bax buradan Azərbaycandan səslənirəm. Ürəyimiz sizin yanınızdadır. Avropada yaşayan bizim soydaşlarımız, azərbaycanlılarımız ki var, biz onlarla mütəmadi əlaqədə oluruq. Hər gün inandırım sizi ki, həm belə deyim, bəşəriyyətin, bax, bugünkü düşdüyü dönəminə görə hər gün o xəbərləri izləyirik. Bir də orada yaşayan bizim qanı qanımızdan, canı canımızdan olan azərbaycanlılarımız var. Bax, onları düşünüb xəbərləri bir-bir izləyirik ki, görək vəziyyət necədir və gündəlik olan xəbərlərdə də yalnız yaxşı xəbərləri eşitmək istəyirik. Bizim bir, belə deyim, dostlarımızdan biri Təbrizdə olan biz yaxın dostumuz Böyük bəy bizimlə əlaqə saxlayıb. Mən o görüntüləri istəyirəm tamaşaçılarımıza da təqdim edək, görək vəziyyət necədir. İran İslam Respublikasının Azərbaycan bölgəsindən, Güney Azərbaycanın Təbriz şəhərindən salamlayıram dünya azərbaycanlıları. Əziz azərbaycanlılarımız, dünya azərbaycanlıları. Özünüz bildiyiniz kimi bu dəqiqə dünya millətləri koronavirusla mübarizə aparılır. Mən Allahdan arzu eləyirəm ki, bütün millətimiz bu virusun qarşısından xoşbəxtliklə çıxsın inşallah. Biz daha qurban verməyək koronavirusa. Evdə oturaq və ciddi yanaşaq və çölə gedib hər kəs gəlir çöldən, marketdən bazarlığını eləyir, paltarlarını çıxardıb, yuyunub, evə daxil olsun. Çünki gələcək evlatlarımızın, nəslimizin həyatı bizə bağlıdır. Və bizim də həyatımız nəslimizə, evlatlarımıza bağlıdır. Mən son dərəcədə təşəkkür edirəm öz adımdan və Güney Azərbaycanda yaşayan 40 milyon azərbaycanlılar adından Azərbaycan dövlət başçısı cənab İlham Əliyev cənablarına və onun həyat yoldaşı Mehriban xanıma ki, bir illik öz maaşlarım Azərbaycan Dövlət Fonduna keçirdilər ki, millətimiz çətinlikdə, Azərbaycan xalqımız çətinlikdə qalmasın. Və bütün şirkətlərə təşəkkür edirəm Azərbaycanda himayə edən şirkətlərə. Allahdan arz edirəm bu yaz bayramı, Allahın öz böyüklüyü ilə bu xəstəliyi, bu virusu aradan aparsın və bizim millətimiz və dünya millətləri, müsəlman dünya millətləri öz həyat yaşayışına başlasın. Nə gözəl arzulardır. Buradan Təbrizə salamlarımızı yetiririk və Təbrizdə olan soydaşlarımıza da Tanrıdan can sağlığı diləyirik və tezliklə bu xəstəlik Böyük bəyin də dediyi kimi aradan geçsin. Telefon xəttində tamaşaçımız var. Alo. Alo. Dəli. Salamlayıram sizi, danışan Ədalət Şükürovdur. Salam, axşamınız xeyir Ədalət müəllim. Xoş gördük. Salamlayıram qonaqlarımızı. Təşəkkür edirik. Bəzən qulaq asıram. Təhnə xanım çox düz dedi. Bu bizim hər bir Azərbaycanlı vətəndaşımız üçün çox böyük bir məsuliyyətdir.
Prezident öz tərəfindən, dövlət tərəfindən tüm şəraitlə qurulur ki, biz nə lazımdır onu deyək, bəs salam. Yəni, insanlar ki, biz internet adamları, bəyərdən dayıcıq, bircə kanallara, qardaş kanallarına da müraciət deyilər ki, Instagram vasitəsilə də ki, evdə qalın. Evdə qalın. Əsas, yani, əsas budur. Karantinin inkubasiya müddəti 4 gündür. Bəli. Adi qripin isə 4 gündür. Ona görə də bu 14 gün biz evdə oturmalıyıq ki, bu elə bir qripdir ki, bir ötürən sonra birdən görürsən ki, başlayırsan ya... Yəni o sürətlənmə dövrünü keçirdə bilək biz. Bəli. Ona görə də 14 gündən, 18 gündən gözləməliyik ki, görə bu adam yoluxur yoxsa yox. Və karantində olan o 4000-dən artıq adam, inşallah o karantin vaxtı bitəndən sonra evlərinə qayıdır. Təşəkkür edirəm sizə, minnətdaram sizə. Əsas biz evdə oturaq və özümüzə qarşı, ailəmizə qarşı, yaxınlarımızda qarşı da məsuliyyətli olmalıdır. Ona görə ki, bir çıxsaq, Allah eləməkdən yoluxsaq, deməli, ailə yoluxur, ətraf yoluxur. Siz bilirsiniz ki, bir adam yoluxdu, bütün o evdə yaşayanlar, bütün o evdə yaşayanlar hamısı karantinə gedir. Ona görə də mən hər bir kəsdən xahiş edirəm, evdə qalın, maşallah evdə. Məsəl üçün, mən Ədalət Şükürov evdə məşq edirəm öz mahnılarımı. Gözəl. Mən kitab oxuyuram. Ən azından inanıram ki, sizin pərəstişkarlarınız, sizi sevənləriniz səsinizi eşidəcək və evdə qalacaq. Təşəkkür edirəm, sizə Allahdan can sağlığı diləyirəm. Çox sağ olun. Minnətdarım. Arzu xanım, sizi dinləmək istəyirəm. Xanımlarımıza istəyirəm bir müraciət eləyəsiniz. Evdə qalıb darıxan xanımlarımıza müraciət eləyəsiniz. Ümumiyyətlə, bütün azərbaycanlılarımıza səslənəsiniz. Buyurun. Nurana xanım, mən də dəvətiniz üçün sizə təşəkkürümü bildirirəm. Əslində, tibb işçiləri ilə bərabər sizə də çox böyük təşəkkür düşür siz televiziya işçilərinə. Çünki önəmli olan maarifləndirmənin önündə gedirsiniz. Biz vətəndaş cəmiyyətinin üzvlərinə çox böyük kömək edirsiniz. Çünki biz də öz maarifləndirməmizi televiziya vasitələri ilə, sosial şəbəkələr vasitələri ilə, saytlar vasitəsi ilə aparırıq. Çox təəssüf ki, dünyanı bürüyən bu bəla bizim dövlətimizdən, bizim insanımızdan da yan keçməyib. Amma dövlət başçımız və dövlətimiz bütün mühüm qərarları zamanında aldığına görə sadəcə biz vətəndaşlara laqeydlik deyil, məsuliyyətli olmaq düşür. Qənra xanıma təşəkkür edən bütün nüansları vurğuladı. Bütün lazım olan tədbirləri riayət eləmək, anında və yerində riayət eləməyi söylədi. Mən bir nüansı vurğulamaq istərdim. İnsanlarımızdan bir də xahiş edərdim. Əgər özünüzdə hansısa bir simptomu gördüyünüz zaman çəkinməyin müraciət eləməyə həkimə. Çünki bəlkə heç siz koronavirus deyilsiniz, adi bir qripin əlamətidir. Amma olsanız, çevrənizdə olan nə qədər insanı yoluxdurmuş olarsınız. Ona görə zamanında həkimə müraciət eləməyə çəkinməsinlər. İctimai nəqliyyatda deyilən bütün qaydalara riayət eləsinlər mütləq şəkildə. Əslində, mən hər zaman deyirəm, evdə qalmaq heç də təhlükəli bir şey deyil. Nə xanımlarımız üçün, nə insanlarımız üçün. O qədər çox məşğuliyyətlər var, o qədər ertələdiyimiz planlar var ki, onları həyata keçirdə bilərik. Ona görə də insanlarımızdan, vətəndaşlarımızdan laqeyd deyil, sadəcə və sadəcə məsuliyyətli olmaq tələb olunur, xahiş olunur. Bu həm özlərinin sağlamlıqlarıdır, həm də doğmalarının. Təşəkkürümü bildirirəm. Qardaş Türkiyədən, İstanbuldan, bizim dostlarımızdan olan Amil bəyin istəyərdim görüntüləri gəlsin. Amil bəy də səslənir siz azərbaycanlılara, biz azərbaycanlılara. Buyurun. Hal-hazırda Türkiyənin İstanbul şəhərindəki ulaşımın ən sıx olduğu bir bölgədə Marmara, yəni Marmara yeni kapıdan sizlərə buradan videonu çəkirik. Türkiyədəki koronavirusu ilə bağlı aparmış olan tədbirlər, bildiyimiz kimi mətbuatdan da izləyirsiniz. Buradakı Azərbaycanlıların durumu ilə də bağlı, Azərbaycan Böyükelçiliyinin, konsulluğunun və buradakı bəzi dərnəklərin də birgə fəaliyyəti nəticəsində buradakı soydaşlarımızı Azərbaycana göndərdilər, oradakı karantina alındı. Buradakı durumlara gəldikdə isə buradakı durumlar çox ciddidir. Əslində, tək burada deyək, dünyanın hər yerində çox ciddi bir virusla qarşı-qarşıyayız. Buradan bütün soydaşlarımıza səslənirəm. Azərbaycandakı ailəmizə, azərbaycanlara səslənirəm. Və hər kəsin evdə olmasını,
bu virüsle mücadele eden bütün doktorlarımıza, tıp işçilerimize destek olması, bizlerin de evde kalmasını buradan seslenirim. Aynı zamanda Azerbaycan devletinin aparmış olduğu, koronavirüsüne karşı aparmış olduğu bu mübarizeye hepimizin desteği olmasını ve hepimizin bu mübarizede birlik ve beraber olmamızı, hemre olmamızı sesleyirəm. Hoşça kalın, Allah'a emanet. Da ne güzel sözdür. Allah Allah herkesi herkesi korusun. Elə bir bəla ilə üz-üzə qalmışıq ki, hər zaman efirdən ekrandan deyəndə deyirdi ki, Allah Azərbaycanlılarımızı korusun. Allah bütün Türk dünyamızı korusun. Amma bu günləri deyirik Allah bütün bəşəriyyətimizi korusun. Çünki dinindən, dilindən, irqindən aslı olmayaraq bütün bəşəriyyət, bütün insanlıq gözə görünməz bir düşmənlə biz üz-üzə, göz-gözə dayanmışıq. Südev müəllim sizi dinləmək istəyirəm. Yəqin ki, tamaşaçılarımız sizin də sözlərinizi eşidəcək. Mən inanıram, əziz tamaşaçılar, bilmirəm day sizə necə deyim. Bax, bu günlər ərzində bizim televiziyada jurnalistlərimiz qurban olum deyir sizə, başınıza dönüm deyir sizə, xahiş edirik deyim sizə, mən də qurban olum sizə, çıxmayın evdən bayra. Çıxmayın ki, bu dərd, bu bəla tezliklə bizdə qurtarsın. O biri digər ölkələr kimi Azərbaycanda sürətlə yoluxanların sayı artmasın. Buyurun. Nurhan xanım, çox sağ olun, təşəkkür edirəm. Mən də bizi izləyən tamaşaçıları salamlayıram. Axşamınız xeyir olsun. Bildiyiniz kimi, bugünkü bu problem bütün bəşəriyyətin problemidir. Bütün bəşəriyyət bundan əziyyət çəkir. Hörmətli, dəyərli və millət mövkilimiz çox gözəl açıqladı və ətraflı bildirdi fikrini. Bu günləri bununla bağlı mübarizə metodu daha da böyük bir problemə çevrilib. Çünki bu sərhət tanımır bu virus. Doğru. Yəni, heç kəs sığortalanmayıb bundan. Ona görə də bildiyiniz kimi bu maliyyə ilə ölçülmür. Çünki ən belə deyək, inkişaf eləmiş dövlətlər istəyir səhiyyə baxımından, istəyir iqtisadi baxımından bunun qarşısında acizdir. Və biz əsasən Çin dövlətində bununla bağlı hansı tədbirləri ilk növbədə həyata keçirdilər. Və mən deyərdim ki, bütün dövlətlər bundan yararlandılar və o cümlədən də mən ölkə başçımıza öz minnətdarlığımı bildirirəm ki, vaxtında qabaqlayıcı tədbirlər həyata keçirdilər və insanların sıx toplaşdığı yerləri, məkanları qapatdılar və bu günləri də millət vəkilimiz xüsusən qeyd elədi və ölkə başçımız, ölkəmizin birinci vitse-prezidenti hörmətli Mehriban xanım öz əmək haqlarını, bir illik əmək haqlarını da bununla bağlı ayrılıblar və mən insanlarımıza üzümüzü tutub nəyi demək istəyirəm? Əlbəttə, dövlətimizin qoyduğu bütün o qaydalara riayət eləmək lazımdır. Əgər bu günləri lazım gəlmirsə, zərurət yaranmırsa, evdən çıxmaq lazım deyil. Yəni, insanlar bunu bilməlidirlər ki, insanlar sağlıqlarına görə həm cəmiyyət qarşısında, həm dövlət qarşısında, həm Allah qarşısında məsuliyyət daşıyırlar. Buna görə insanlar belə yanaşmamalıdırlar. Ötəri yanaşmamalıdırlar ki, mən çıxaram, mənə heç nə olmaz. Mən yenə deyirəm, bu virus bilinmədən insanlar buna yoluxurlar və bu zaman biz bunu bilməliyik ki, biz özümüzdən başqa kimisə yoluxduracaq və əsas məqsəd budur ki, insanlara bildiririk və xahiş edirik. Biz də üzümüzü tutmuşuq, dəfələrlə deyirik, biz də ətrafımızı marifləndiririk və istəyir iş yerində, istər belə deyək də, istənilən bir yerdə biz insanlardan xahiş edirik ki, lazım gəlmirsə, belə deyək, bayra çıxmasınlar. Və ən əsası, mən nə demək istəyirəm, burada insanların sosial məsələləri də çox önəmlidir. Amma mən insanlara bildirmək istəyirəm ki, əsasən bu virusla mübarizə aparmaq metodu daha önəmlidir. Bu günləri biz 1-5-3 manatla keçinə bilərik. Amma biz buna yoluxsaq, bundan sığortalanmamışıq. Biz həyatımızı itirəcəyik. Ona görə buna ciddi yanaşsınlar. Ciddi, tam ciddi. Bəli, çox ciddi yanaşsınlar. Təşəkkür edirəm, Südev müəllim. Təşəkkür edirəm. Minnətdarım. Alo. Alo. Axşamınız xeyir olsun, Rəna xanım. Axşamınız xeyir. Gülyanaxı. Gülyanaxı, axşamınız xeyir. Salamlayıram mən. Sizləri, tamaşaçılarımızı və təşəkkür. Hörmətli millət vəkilimiz Qəndirə xanım sizi, Harcı xanım sizi, mən sizləri salamlayıram. Təşəkkür edirik. Çox təbii ki, çox çətin bir dönəm yaşayırıq. Bəli.
Mən də üzərimə düşən vəzifəni çalışıram yerinə getirib. Bir sənət adam olaraq, bütün sənət dostlarıma, bütün insanlara səslənirəm ki, təbii ki, bu virus heç kimi tanımır. Kimliyindən asılı olmayaraq vəzifəsindən, işindən, sənətindən nə xalq artısı tanıyır, nə heç kimi. Yəni, ona görə də biz də dəstək olmalıyıq, bir-birimizi qorumaq üçün evdə oturmalıyıq. Qəndirə xanımın söhbətlərinə qulaq astım. Çox böyük həyəcan keçirirəm özlərimə düşdüyü üçün də vəzifəm. Təbii ki, evimdə körpələrim var. Ətrafımda doğmalarım var, əzizlərim var. Bütün bəşəriyyətdə yaranan bu narahatçılar hamımızı narahat eləməlidir. Və çox qorxu keçirməmək üçün başımızı nəyəsə qatırıq evdə. Bəli. Mən belə baxıram ki, hamımız əməl eləməliyik. Hamı, Ömrə bir nəfər kimi. Xışlarına qulaq astıram, hörmətli Mehriban xanımın. Və mən hər zaman dinləyəcəm və bu qədər də görür ki, dövlət başçısı bizim qeydimizə qalırsa, millətinin xalqını, cəmiyyəti qorumaq üçün canyandırır. Siz nə zəkilərimiz, zaten çıxıb gəlir. Amma biz niyə qulaq astıyaq, biz niyə rəayət eləməyək? Bu olmaz. Bu ədalətsizlikdir. Düzdür. Valla, mən evdə baxıram ki, biz çıxmaq üçün can atırıqsa, o gedib nəsə qazanacaqsa, can sağlıq ona da baxmır. Doğrudur, düzdür. Aha, təşəkkür edirəm sizə. Mən də çoxdur belə baxanda. Heç yerdə iş qutarmır. Valla görün işlərdir, deyilirsin, təmizliyin yığışırıq. Elə yer yığışı ilə məşğul olanda axşam düşür. Düzdür, təşəkkür edirəm Gülyana xanım. Allah sizə can sağlığı versin, övladlarınızın üzündən öpərsiniz. Nurayna xanım, mən bir məsələni vurğulamaq istəyirəm. Bugün Milli Məclisin iclasında da söylədim. Bu arada bunu da söyleyeyim ki, Milli Məclis bütün millət vəkilləri aparatı ilə birlikdə Milli Məclis Cənab Prezidentin təşəbbüsü ilə onun yaratdığı koronavirusla mübarizə fonduna 250 min manatda Milli Məclis tərəfindən ödənildi. Və Milli Məclisdəki çıxışımda da söylədim, Cənab Prezidentin son çıxışlarına və orada verdiyi mesajlara hər bir vətəndaşımız diqqət etməlidir. Oxumayanlar oxusunlar. Hörmətli Mehriban xanımın müraciətini oxumayanlar mütləq oxusunlar. Çox önəmli mesajlar var idi bu çıxışlarda. Və Cənab Prezident yeni klinikanın açılışında bunu bir daha vurguladı ki, biz vətəndaşımızı bu virusla yoluxan vətəndaşlarımıza dəstək üçün əlimizdən gələni edirik və edəcəyik. 575 çarpayılıq yeni bir klinika açıldı ki, 70 reanimasiya yeri olan, yəni bu müvəqqəti olaraq sadəcə koronavirusla mübarizə istiqamətində çalışacaq bu xəstəxana, yəni bu virusla mübarizə dönəmində ancaq çalışacaq və bir çox tibb müəssisələrimizi həm şəhərdə, həm bölgələrdə daha yüksək səviyyədə ləvazimatlarla, avadanlıqlarla, materiallarla təminatı məsələsi gedəcək. Amma yenə qayıdıram bu məsələyə. Biz özümüz özümüzü qorumasaq, bu məsələ çox çətin olacaq. Ona görə mən bu koronavirusla mübarizənin ön cəhpəsində mübarizə aparan insanlar deyəndə bir qrup peşə sahibləri var ki, onlar daha çox öndədilər. Bəli. Onlar bu, çünki bu onların işidir ki, cəmiyyəti qorumaqda onlar həyatları biraz daha riskin önündə olmalıdır. Bu baxımdan marifləndirmə, mən jurnalist həmkarlarımıza, televiziyalarımızda, istəyir agentliklərimizdə və ümumiyyətlə qurumlarımızda marifləndirmə işinə önəm verən bütün jurnalistlərimizə çox təşəkkür eləmək istəyirəm. Çünki bu dönəmdə marifləndirmə çox önəmlidir. Yəni, insanlarımızı davamlı şəkildə, bax, mən sən nə etməlisən, necə qorumalısan, nəyi necə etsən, nələrə səbəb ola bilər. Məsələn, bir çox qurumlarımız sosial roliklər hazırlayıb. Bəli. Mən öz sosial səhifələrimdə paylaşıram. Fərqi yoxdur hansı qurum bunu hazırlayırsa. Heç baxmırıq ki, kim hazırlayıb, necə hazırlayıb, əsas odur var. Mən sosial şəbəkə istifadəçilərinə səslənirəm. O sosial rolikləri öz səhifələrinizdə paylaşın. Qoyun və onu 10, 20, 30, 40 insanlar görsün. Təsir eləyəcək adamlara. Bölgələrimizdə, kəndlərimizdə də insanlarımız görsünlər ki, məsələn, o özünü qoru deyəndə nədir, nələri etmək
heç olmaz. Bu məsələlərdə çox diqqət eləmək lazımdır. Bilirsiniz ki, indi bütün bu supermarketlər, böyük mollar və s. bağlanılıb. Amma təbii ki, bu əhalinin ehtiyaclarını ödəmək üçün ərzaq dükanları, apteklər bunlar çalışır. Amma mən bəzən bir şey görürəm. Bilirsiniz, ərzaq dükanına bir adamın ailədə getməsi yetərlidir. Ərzaq dükanına uşaq aparmaq olmaz. Ərzaq dükanına bir nəfər ailədə daha gənc insan, onu da seçmək lazımdır ki, yaşlı olmasın o insan, yaş məhdudiyyəti. Bir nəfər, indi təbii ki, ailə alışveriş eləməlidir, amma indi elə ailə var, onun imkanları həftəlik alışverişə çatmır. Elə ailə varsa ki, onunki həftəlik alışverişə çatır, elə həftəlik alışverişini eləsin. Amma elə insanlar var, onlar kasıb, imkanları çatmır onların. Amma ümumiyyətlə bu ərzaq mağazalarında, alışverişə gedəndə və s. də tək getmək daha doğrudur. Uşaq ümumiyyətlə götürməmək daha doğrudur. Yaşlı insan çalışmalıyıq ki, ailədə heç oraya getməsin. Baxın, dövlət indi cənab prezidentimizin bununla bağlı xüsusi tapşırığı var ki, tənha insanlara evdə sosial xidmətlərin göstərilməsi ilə bağlı. Niyə? Bunun heç kimsəsi yoxdur. O məcbur olacaq, getsin ərzaqını və s. alacaq. Onlara evdə sosial xidmətlərin göstərilməsi məsələsi getdikcə daha sürətlə təkmilləşir. Ona görə cənab prezidentin çox önəmli bir mesajı vardı. Biz birlikdə güclüyük. Və biz doğrudan birlikdə güclüyük. Birlikdə hamımız əl-ələ versək, dövlət qurumlarımız öz üzərinə düşən vəzifələri yerinə yetirir və daha da möhkəm cənab prezidentin tapşırıqları var ki, daha da ciddi şəkildə bu nəzarət artacaq. Maarifləndirməni sürətlə daha da genişləndirməliyik. İnsanlarımız vətəndaş məsuliyyətini daha da çiyinlərində hiss eləməlidirlər. Mən açıq sizə deyim, bax bunu səmimi sizə deyirəm. Mən bizi testdən keçirəndə millət vəkillərini, çünki bilirsiniz, xüsusi rejim millət vəkillərinə tətbiq olunmayacaq. Çünki millət vəkilləri çalışmalıdırlar. Bəli. Onların üzərlərinə düşən vəzifə və məsuliyyətlər bunu tələb edir. Deyirəm ki, testdən bizi millət vəkillərini keçirəndə, çünki biz xüsusi rejimə girməyəcəyik. Bu xüsusi rejim dövründə də çalışmalıdır millət vəkilləri. Müxtəlif fəaliyyət, təbii ki, parlamentdə, parlamentin fəaliyyət sistemində də dəyişiklik olacaq. İnsanların çünki bir yerə toplaşması bu doğru anlayış deyil və parlament çox önəmli addımlara əl atır bu istiqamətdə. Dünyadakı ən yaxşı təcrübələrə artıq həyata keçirilməsi istiqamətində. Amma mən hər zaman bir şey deyirəm. O insanlar ki, var deyir ki, mən əşi nə olacaq, buna ciddi əhəmiyyət vermir. Mən o testdən keçəndə bilirsiniz nə dedim? Dedim ki, mən özümdən daha çox qatil olmaqdan qorxuram. Dedi ki, Qənir xanım, necə qatil olmaq? Dedim ki, əgər mən bilmədən o virusa yoluxsam və mən neçə insanı yoluxdursam, bilirsiniz, dedim, bəlkə qanun qarşısında mən cavabımı verə bilib, nə vaxtsa qutara bilərəm. Amma bu vicdan qarşısında cavab vermək var ki, mən neçə insanın həyatını təhlükəyə atmışam. Mən hər gün o qorxu ilə yaşayıram ki, birdən mən, mən belə bir şeylər, ona görə o testdən belə deyək. Çox şükür ki, heç kəs olmuyor. Çünki nədən? Biz evdə qala bilmirik. Bizim aydın işimiz de belədir ki, biz evdə qalma imkanlarına sahib deyilik. Ona görə də insanlarımız, amma bu imkanları dövlət verib və insanların ehtiyacı yoxdursa, marketə də çalışsınlar evdən bir nəfər, o da daha gənc yaşlarında, doğru, daha sağlam insanlar gedib o alışverişi eləsinlər. Yəni, bu hər kiçik detala diqqət etməliyik. Bilirsiniz ki, metrolarda artıq hərəkət məhdudiyyəti var. Bəli. Sabah saatlarında 2 saat, işdən qayıtma saatlarında 3 saat. Məsələn, ictimai nəqliyyatdan vətəndaşlarımız istifadə edir. İndi dövlət bu istiqamətdə bütün addımları atır ki, ictimai nəqliyyatdan istifadə edən insanlarımızı qorusun. Amma o nəqliyyatdan istifadə edən insanlarımız da gigiyenik qaydalara çox ciddi riayət eləməlidirlər ki, doğrudur, bu belə deyək də özlərini qorusunlar
özləri ilə bərabər əzizlərini də qorusunlar. Ona görə maarifləndirmə nə qədər çoxaltmalıyıq və bugün insanlar evdə qaldığı üçün televiziya ekranlarında və sosial mediada həddindən çox olurlar. Mən düşünürəm ki, və o adamları çağırır, bəzən çox təəssüf ki, təxribat yaratmaq istəyən bir 5-ci kolon var. Onların ancaq məqsədi bir təxribat yaratsın. Belə deyək də, amma bu dəqiqə əhali ancaq rəsmi xəbərlərə köklənir. Mən insanları, heç onlar yada da düşmür. Bəli, mən insanları çağırıram ki, doğru xəbərlərə. Ancaq. Rəsmi xəbərlərə, doğru xəbərlərə inanın. Çünki bəzən bu xəbərləri yaşlı, xəstə insanlar da oxuya bilir o təxribat, provokasiya xarakterli xəbərləri. Bilirsiniz, bununla da bağlı ciddi şəkildə çağırışlar var ki, bu addımlara son qoyulmalıdır. Mən də bir daha bu çağırışları edirəm. Hamımızın evində bu xəbərləri oxuyan insanlar var. Bugün reyting günü deyil. Reyting qazanma günü deyil. Bugün hamımız birlik çalışmalıyıq. Birlik. Birlik, bərabərlik günüdür. Ona görə maarifləndirməni daha da gücləndirməmiz lazımdır. Təşəkkür edirəm. Niderlanddan da bizim dostumuz Elxan bəyin görüntüləri var. Baxa bilərikmi? Mən çox xahiş eləyirəm. Avropada olan bizim soydaşlarımıza da buradan Azərbaycandan bir daha söyləyirəm ki, ürəyimiz sizin yanınızdadır. Mən sizə Niderlanddan salam deyirəm. Bildiyiniz kimi dünya qlobal böhranla üzləşib. Gözlə görülməyən düşmən koronavirus Avropanın bir çox ölkələrində yaratdığı böhran kimi Niderland da son 100 ilin ən ağır böhranlı günlərini yaşayır. Azərbaycan da bu qlobal böhranla üzləşmişdir bu virusla. Azərbaycan dövlət başçısı da koronavirusla mübarizə üçün önəmli tədbirlər həyata keçirdi. Hökumətin qərarı ilə iş yerləri, məktəblər tətilə buraxılmışdır. Başqa insanların həyatını qayb etməməsi üçün evdə qal, həyatda qal kampaniyasına da Azərbaycanda start verildi. Azərbaycan xalqına mənim müraciətim o olardır ki, dövlətin hazırladıqları tədbirlərə riayət etməyimizi xahiş edərdim. Bunları hamısını ciddiyə almağımız önəmlidir. Hər birimiz birimizə uygulanan qaydalara əməl edək. Çünki koronavirusun gücü sizin aldığınız tədbirlərdən güclü deyildir. Evdə qalın, təmizliyə riayət edin. Azərbaycana bu ağırlı, çətin günlərdə dözümlü olmağa tövsiyə edirəm. Təşəkkür edirəm. Biz sizə təşəkkür edirik və sizin hər zaman səsinizi eşitmək ümidi ilə lap az vaxtımız qalıb. Bilirsiniz, Nurana xanım, mən bu yeni klinika ilə bağlı demək istəyirəm. Bilirsiniz ki, payızın sonlarına doğru açılmağı nəzərdə tutulmuşdu. Cənab Prezidentin tapşırığı ilə tezləşdirildi bu klinikanın açılmağı. Təbii ki, bu da insanlarımızın, vətəndaşlarımızın sağlamlığından ötürüdür. Cənab Prezidentin vurguladığı kimi birgə səylərimiz nəticəsində biz bu bəladan qurtulacaq. Ona görə həqiqətən də bütün vətəndaşlarımızın məsuliyyətli olmağa çalışırıq. Birdən də xüsusi bir vurgulamaq istəyirəm. Regionlarda, bölgələrdə olan bəzən insanlarla danışanda belə bir şey işdirir. Biz xaricdə olmamışıq, bizə heç nə olmaz bəzən deyirlər. Bu tamamilə yanlış bir fikirdir. Yanlış fikirdir. Yəni burada maarifləndirmə o qədər güclü olmalıdır ki, insanlarımız buna necə yoluxmalarını düzgün bilməlidirlər və özlərini ondan qorumalıdırlar. Biz də çalışacağıq ki, təşəkkürümü bildirəm, çalışacağıq ki, gündəlik olaraq sizinlə bərabər bu maarifləndirmə işini aparaq və mənim əzizlərim sabaha qədər deyirəm, Allah amanında özünüzdən, evdəkilərdən müğayət olun, evdə qalın, bizimlə qalın.